Azərbaycanın Rusiyadakı səlahiyyətli səfiri Polad Bülbüloğlu, Rusiya Dövlət Dumasının sədri Vyacheslav Volodinə, Rusiya Dövlət Dumasının MDB işləri üzrə komitəsinin sədri müavini Konstantin Zaturin tərəfindən Telegram kanalında hazırda mövcud olmayan Qondarma Dağlıq Qarabağ Respublikasının dırnaqarası müstəqillik günü münasibəti ilə təbrik edən video müraciətin yayılması ilə bağlı məktub göndərib. Bülbüloğlu vurğulayıb ki, təxribatçı müraciətində Zaturin güya Rusiyada biganə qalmayan insanların adından çıxış edərək, erməni cəmiyyətində revanşist qüvvələrə, separatçılara dəstək verərək, artıq başa çatmış münaqişəni canlandırmağa təhrik edir. Daha da ağırlaşdıran fakt odur ki, o müraciətində separatçı rejimin keçmiş rəhbərləri və digər terrorçulara istinad edir. Onların əllərinin günahsız azərbaycanlıların qanına bulaşdığını unutmaq olmaz. Açıq şəkildə Zaturin Ermənistan tərəfindən Persona non grata elan edilmiş bir şəxs kimi Rusiyada geniş yayılmış ekspansionist baxışları və narrativləri təbliğ edir, erməni milliyyətli himayədarlarının siyasi sifarişlərini yerinə yetirir və Azərbaycanın ərazi bütövlüyü və suverenliyinə qarşı təxribatçı fəaliyyət göstərir. Bu kimi davranışların əvvəllər də dəfələrlə həyata keçirildiyini vurğulamaq lazımdır deyə məktubda bildirilir. Səfir bildirib ki, Azərbaycanın və Rusiyanın arasında möhkəmlənən müttəfiqlik münasibətləri fonunda xüsusilə Prezident Vladimir Putinin avqustda Azərbaycana dövlət səfəri zamanı tərəflər yüksək əməkdaşlıq səviyyəsini təsdiqləyiblər. Həmçinin Rusiya dövlət başçısı Cənubi Qafqaz bölgəsində uzunmüddətli sülh, təhlükəsizlik və sabitliyin təmin edilməsinə töhfə vermək istədiyini ifadə edib. Bu müsbət fon üzərində Yedinaya Rusiya partiyasının üzvü olan bir şəxsin ölkəsinin rəsmi mövqeyinə qarşı çıxması onun təkcə dövlət başçısının fikrini qəbul etmədiyini deyil, həm də hörmət etmədiyini göstərir. Bu heç də təəccüblü deyil. Çünki həmin şəxs 2023-cü ilin iyununda verdiyi müsahibədə Rusiya öz məqsədlərinə nail ola bilməyib demişdi. Təəssüf ki, Azərbaycan tərəfinin dəfələrlə Rusiyanın rəsmi orqanlarına müraciətlərinə baxmayaraq, Zaturinin müttəfiqlik münasibətlərini pozan və təxribatçı fəaliyyət göstərən hərəkətlərinə qarşı heç bir təsirli tədbir görülməyib. Bu, Milli Məclisin deputatları və Azərbaycan cəmiyyətində ciddi narahatlıq yaradır. Azərbaycanın Rusiyadakı diaspor təşkilatını narahat edir və ölkə arasında parlamentlər arası əməkdaşlığa mənfi təsir göstərir. Polad Bülbüloğlu məktubda Rusiya Dövlət Dumasının sədrindən rəsmi mövqeyinə uyğun olaraq prinsipial yanaşma göstərməyini və Konstantin Zaturin tərəfindən gələcəkdə bu cür təxribatçı fəaliyyətlərin qarşısını almaq üçün mümkün olan hər şeyi etməyini xahiş edib.